Bir neçə keçmiş erməni məmurun arvadları, uşaq bağçalarının direktorları olan qadınlar ifadələrin alınması üçün Ermənistan Milli Təhlükəsizlik Xidmətinə çağrılıblar. Yaxın vaxtlarda onların adlarının açıqlanacağı vəd edilsə də, hələlik uşaq bağçalarının ərzaqla təmin edilməsindən qazanc əldə edənlərin cinayət işi ilə bağlı dindirildikləri bildirilir. Qeyd edək ki, Ermənistan Milli Təhlükəsizlik Xidməti uşaq bağçalarının ərzaqla təmin edilməsindən qazanc əldə edən cinayətkar dəstənin üstünü açıb. İstintaq materiallarına görə məsələ ilə bağlı tenderdə qalib gələn iki şirkət sənədləri saxtalaşdırıb və məktəbə qədər uşaq müəssisələrinin müdirlərinin köməyi ilə ərzaq təchizatı üçün ayrılan pulları mənimsəyib. Məlumata görə evlərdə və ofislərdə aparılan axtarışlar zamanı 55 min Birləşmiş Ştatlar dolları nağd pul, qızıl zinət əşyaları, mobil telefonlar və kompüterlər aşkar edilib. Hadisə ilə bağlı artıq 5 nəfər həbs edilib.